الله أعبد مخلصا له ديني. Ona görə qardaş, sənə qədər bir nimət verilibsə, nimətlər başını aşıb daşırsa, hələ hesab eləmə ki, Allah Tala sevir deyəni sənə verir. Bəzən görsən, bax da həyata bax, ətrafa bax, nə qədər asi insanlar var, nimətləri səndən də çox. Düzdür qardaş, hər cür imkan səndən artıqdır. İndi sən belə zənn edirsən ki, Allah onu sevib yana verir, bu qədər asiliklərin qabağında, əlbəttə ki, yox. Onun üçün həmişə əgər nimət artırsa, birinci qorxmaq lazımdır. Öz nəfsi hesaba çək. Gör sənin halın necədir. Günahlar üzərində israrlısanmı? Yoxsa tövbə edən qullardansan, salih qullardansan. Əgər günah üzərində israrlısansa, bu nemətlər gəlirsə, bil ki, bu istidrəcdir. İzallar Rəsul deyir, istidrəc. Yəni Allah Taala səni tədricən əzaba sürükləyir. Axirət günü əzab şiddətli olacaq. Allah qorusun. İnsan başdan gələn müsibətlərə görə özündən başqa kəsi dinamasın. Qiyamət günü əgər nəsə bir müsibət gələcəksə başına, Allahın əzabı, qəzəbi gələcəksə, deməli özün qınamalıdır. Öz nəfsə xeyir görəcəksə, bunu Allah həmd eləsin. Şəhər görəcəksə, özündən başqa kəsə qınanması. Bu nemətlər onun gibi belədir. Bax, indiki dünyada da belədir. Nemət gəlirsə, həmişə birinci öz hesaba çək. Ya Rabbi. Yəni, hər kəs öz halına bələddir. Biraz nəfsin hesaba çəksən, qardaş. Sən biləsən, Rəbbinlə sənin arandan əlaqə necədir. Düzdür, qardaş. Bəs niyə deyirik ki, həmişə özünü hesaba çək? Kim özünü hesaba çəkərsə, iş yüngülləşər. İnsan nəfsini hesaba çəkəndə, özü ilə Rəbb arasında olan münasibəti yaxşı bilir. Qəlbi haqqında məlumatı daha yaxşı olur. Deyir ki, mən bu haldayam. Öz günahların gözün qabağına gətirsə, gündəli həyatın gözün qabağına gətirsə, o biləcək ki, o hansı hal üzərindədir. Namazlarını, ibadətlərini, zikirlərini gözün qabağına gətirsə, o görəcək hansı hal üzərindədir. Və bununla yanaşı, deyək ki, insan halı pisdirsə, vəziyyəti yaxşı deyilsə, iman cəhətdən və s. Görsə ki, bununla yanaşı, nemətlər başından aşıb daşır, vallahi qorxsun. Qorxsun, birdən əleyhin ola. Bəlkə Allah bunu azdırmaq üçün, tədricən, əzaba, qəflətən bunu yaxalamaq üçün bu nemətləri bunun başına verir. Bizdən əvvəlki gömlədə belə oldu. Allah Taala göyün, yerin, bütün samanın qapılarını açdı, ruzi gəldi, lakin sonra nə oldu ki, Allah da onları qəflətən onları yaxaladı, əzabla yaxaladı. İstidrəcdir, problemdir. Allah qorusun. Elə bilir ki, gözəldir. Çünki bu nemətləri bu dünyanı Allah Taala hər kəsə verir, kafirə də, möminə də. Lakin imanı kimə verir? Sevdiyi qoluna. Bu nemətlər bu dünya bizi aldatmasın, çaşdırmasın, nə badə, heç kimi. Nemətlərin artırsa, işin yaxşı gedirsə, hələ çox da sevməyə dəyməz. Öz nəfsi hesaba çək, görür, mən doğrudan buna layiqam, Allah bunu mənə niyə verdi? Bəlkə istidrəcidir, bəlkə tədricən mənə əzaba sürükləyəcək. Bəlkə qiyamət üçün əzabım daha şiddətli olsun deyə bu nemətləri verir. Çünki baxır halına dediyim kimi, nemət gəlir ki, nasiliklər çoxalıb. İtaət yoxdur, ibadət yox, tənbəldir ibadətlərdə. Bu nemət niyə gəlməlidir ki sənə? Bu kafirə də gəlir bu nemətə, düzdür mü qardaş? Asi fasiklərə də gəlir. Allah sevib verir, xeyr. O gəlirsə, işin də belə yaxşı gedirsə, lakin ibadətlərdə, imanda zəifləmirsənsə, öz nəfsini hesaba çək. Əgər nöqsan, qüsur varsa, o bəla gəlməmişdən öncə özünü hesaba çək, özünü islah elə. Hamımız aiddir, qardaşım, hamımız. Çox mühümdür. Bax, özümüzdə belə vallah məşğul olsaq var ya, qardaşlar. İnanırsan, çox problemlər aradan qalxar. İxtilaflar aradan qalxar, söz-söhbətlər aradan qalxar. Təsəvvür sən ancaq özünə vaxt ayırmısan. Başqasına vaxtın olar, qardaş. Başqasının qibət eləməyə vaxtını taparsan, nə manmaq eləmək, kim vaxt tapar? Heç kəs vaxt tapamaz, düzdür mü qardaş? Gedim dalaşım, söhbətim həll eləyim, niyə mənə belə dedin, mən ona layiq deyildim. Özü ilə məşğul olan insan heç kəs başqasına vaxt tapmaz. Deməli, problemlərin artma səbəbi nədir? İxlafların artma səbəbi, söhbətin artma səbəbi odur ki, o problemləri, ixlaflar yaradan insanlar öz nəfsləri ilə məşğul deyillər. Məşğul deyil qardaş, öz eyblərini görmür, öz eyblərini islah eləməyə çalışmır. Qəflətdədir, bu qəflətdədir. Günahlarından qəlbi qəflətdədir. Halından qəlbi qəflətdədir. Elə bilir ki, gözəl haldadır. Elə zənn edir ki, hər şey yaxşıdır. Özündən qurtardın, keçdin başqalarına. Belə Allah bizi islah eləsin, qardaşım, hamımızı. Qəlbimizi islah eləsin. Allah Tala bizi sabit eləsin. Səbirli eləsin. Gərək səbirli olaq. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hovuzun başında mənimlə qarşılaşa qədər səbirli olun. Səbr eləməli. Bu dünyada çox şey səbr eləməlisən. Qardaşlara səbr eləməlisən, dostlara səbr eləməlisən, ailəyə səbr eləməlisən, itaətli ibadətdə səbr eləməlisən, günahlara qarşı səbr eləməlisən, hər cür ixtilaf fitnə gələ bilər, səbr eləməlisən. Hovuzun başında qarşılaşan qədər səbr elə. Səbr elə, inşallah hər şey yaxşı olacaq. Əsas Peyğəmbər sallallahu əleyhi və səlləm hovuzundan su içməkdir. Allah bizi onlardan eləsin. İçdin inşallah hər şey yaxşı olacaq. O vaxta qədər səbr eləməliyik qardaşlar. Bu dünya belədir, imtahan dünyasıdır. Bilirsən? Fitnələr çoxdur. Allah da deyir ki, biz sizi bir-birinizi imtihan elədik. Görək səbr edəcəksinizmi? Yəni, hər kəs bir-birinin imtihan olunur. Öz ailəsi ilə, dostu ilə, müsəlman qardaşı ilə, digər firqəli insan, hər kəsdən, hamı bir-birinin imtihandır.
Tacir tacirlə, elm tələbəsi elm tələbəsi imtahandır. Varlı kasıba, xəstə sağlama, hamı bir-birdə imtahandır. Özümüzü islah edək, özümüzü düzəldək, özümüzlə məşğul olaq, öz nəfsimizi hesaba çəkək. Belə olsaq, yaşasaq insanlar, inşallah ki bizim başqalarına vaxtımız olmayacaq. Yəni başqası ilə məşğul olmağa, başqası ilə danışmağa, dedikodu bunlara əlhəmdə vaxtımız olmayacaq. Zaten elə bundan uzaq olmalıyıq. Allah bizi ilə bizim problemlərdən uzaq eləsin. Allah səndən razı olsun.